Yaramasının 55 illiyinə qeyd edən Kəpəz futbol klubunun yubileyi ilə bağlı Təhsil Respublika İdman Mərkəzinin Gəncə filialında tədbir düzənlənib. Yubiley mərasimində şəhərin idman ictimaiyyətinin nümayəndələri, veteran futbolçular, məşçilər və azərkişlər bir araya gəlib. Filadın direktoru Xeyl Haczadə yubiley münasibəti ilə futbol sahasında çalışan əməkçiləri təbrik edib. Gəncə futbolunun şanlı tarixindən danışan Haczadə indi Kəpəz adını daşıyan komandanın şərəfli yol keçdiyini bildirib. Klubun istər Sovetlər Birliyi, istərsə də müstəqillik illərində əldə etdiyi uğurlardan danışarkən, Dinamonun öz gücünə silsiləli birinciliyin yüksək dərəcəsinə çıxdığını, Avrokubok turnirlərində ilk qolu vuran və qələbə qazanan komandanın nizamlı yurdun təmsilçisi olduğunu fəxrlə vurğulayıb sözü digərlərinə verməmiş mərkəz rəhbəri tədbir iştirakçılarına 1959-cu ildə toquzu ilə əsası qoyulan klubun 55 il fəaliyyətindən bəhs olunan videorolika baxmağı təklif edib. Bildiyiniz kimi məskəncəmizin futbolu şanlı günlər yaşayır. O cümlədən e, 1959-cu ildə yarana Kəpəzc komandasının bu gün 55 yaşı tamam olur. Biz idman ictimaiyyətində borcluduq ki, onları, veteranları bir araya yığaq, yad edəyək. O cümlədən gəlmiş, keçmiş bütün futbolçularla tanış olaq, keçmişi xatırladaq. Tədbirin davam edən bölümündə sözü alan veteranlardan Nürəddin Əliyev, Vahid Abbasov, Arzu Mürzeyev, Rafiq Yusibov, Tofiq Əliyev və başqaları keçmiş xatirələri yada salmaqla tarixi vərəqlədilər. Gəncə futbolunun hazırkı vəziyyətinə də toxunan natiqlər öz dəyərli təklif və tövsiyələrini veriblər. Fanslar arasında danışmaq Elmar Əliyevlə Qozaman Azərçeşklərdən olan Zahid Hüseynovun üzərinə düşüb. Onlar yublə ilə balı təbriklərini çatdırıblar. Daha sonra filial rəhbərliyi adından veteranlara qiymətli hədiyyələr, Gəncə futbolunun çıxığında göstərdikləri xidmətlərə görə fəxri fərman təqdim olunub. Həmçinin həmişə doğma komandanın yanında olan azərçeşklər 12-ci oyunçu diplomu ilə təltif edilib. Yubiley mərasiminin sonunda futbol veteranlarına onları bir araya gətirdikləri, yad olunduqları və əlamətlər tarixi unutmadıkları üçün hamıya sağolduqdular.